Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günlərim YouTube mənə pul göndərib, daha doğrusu bu gün gəlib çatıb. Ayın 22-si ödənişim olub. Bu mənim kanalımdır, bilənlər bilir. Bu kanalda mən nə qədər gəlir qazandım? Ayda nə qədər qazanıram? YouTube nə qədər verir və pulu necə çıxardıram? Bu barədə danışmaq istəyirəm sizə. Yəqin ki, YouTube-dan pul qazananlar var, bu videoya baxanlar ya qazananlar var, ya qazanmaq istəyənlər var. Bu necə baş verir? İndi bu prosesi mən sizə izah edim, dostlar və ki, nə vaxtsa siz də YouTube-dan pul qazanarsınız, o zaman bu video da sizə kömək olmuş olar. Deməli, dostlar, bu mənim kanalımda gördüyünüz kimi, video izləmələrdən gəlir-gəlir. Belə baxanda ümumiyyə o qədər də izləyicim yoxdur. Yəni nə demək istəyirəm? İzlənmir videolarım, ancaq ümumi videolarda izlənmələr kifayət qədərdir. Deməli, YouTube mənə pul göndərib. Burdan baxın, aşağıda gördüyünüz kimi burada gəlir sözü var. Bu dollar işarəsi. Bunun üstünə klik edirik. Və burada Ayın 22-sindən sonra, keçən ayın 22-sindən sonra bu günə kimi 44 dollar qazanmışı. Bu da hərsa 70-80 man civarında edir. Və bizə göndərilən pul da bu ödəniş etkinliyini göründürür söz var. Bunun üstünə belə basırıq. Burada gördünüz kimi mənə göndərilən pullar yazılıbdı. Aldığınız ödənmələr deyir. Yəni YouTube AdSense hesabına pul göndərir. Bizim hesabımız AdSense hesabı var orada. Onlayn hesabımızdır. Və oradan da bizim avtomatik bizim bank kartımıza oturmuş olur. Kart bu Yani bir bank, nam, cash, kartı böyle şeyler değil. Bu kart biznes kartıdır. İndi ben onu da size göstereceğim. Ve faiz de el de çok tutulmuyor. Yani burada gördüğünüz gibi aldığınız ödemeler de burada ümumi YouTube'un özünün de tuttuğu vergisi olur. Bu vergiler tutulup bu kadar bize ödeyipti. Buradan da bizim alt ses hesabına oradan da bizim otomatik kartı ödüyor. Kartta da ele bir yüksek meblağ tutulmur yani. Kartta da az olur. Yani bir faiz ullar kartdan pul çıxardanda. Məsəl üçün 100 manat varsa, YouTube bizə 100 manat ödəyibsə, 100 manatın 99 manatını bizə ödəyir, 1 manatını tutur. Eləcür bir çox bir məbləğ deyil. Və burada da bizə ayın 22-ci pulu göndərib və 15 gün ərzində bizim hesabımıza pul gəlib çatır. Yəni ayın 22-ci ödəyibsə, bu gün ayın 3-ü idi deyək hardasa. Və kartımıza pul ödənilibdi ayın 1-i. Hardasa 8 gün ərzində bir həftə ərzində balansımıza oturubdu. Və burada gördüyünüz kimi bu ödənilib də. İndi mən AdSense hesabını da göstərəm dostlar. Bunu belə eləyək. Burada hazır girmişəm səhifəmə. Bu da bizim AdSense hesabımızdır. Burada yazır ki, googleadsense.com. Bu saytə giririk. Burdan belə üstünə bunu belə basırıq bu qaydada. Və burada gördüyünüz kimi ödəmə məlumatları var. Bunun üstünə belə basanda bizə bu səhifə gəlir. Bu səhifə də nə səhifədir? Bu 00 yazmasına baxmırıq. Yəni ordakı 44 dollar hələ gəlib bura çatmayıb. Bu da deyir ki, toplam tutar ən azı 100 dollar. Yəni 100 dollardan aşağı ödəmir. Yəni minimum 100 dollar ödəyir də. 100 dollar bir ay da yığıla bilər, bir günə də yığıla bilər, birlə də yığılbar. Nə vaxt 100 dollar bitdi, ödəyir. Burada gördüyünüz kimi 131 dollarımız da burada aşağıda var. Baxın görsənir. Və o bura ödəyir, burdan da bizim avtomatik kartımıza keçmiş olur. Mən bunu göstərmək istəmirəm. Ya da göstərim burdan. Və bu da bizim ödənişimizdir. Gördünüz ki, burdan ödəyibdir. Və hara ödəyibdir? Mənim bir bank hesabım var, bir bank yox. Yox, Kapital Bankda biznes hesabım var. Belə bir hesabdır. Belə bir hesab açdırırsınız. Bunun üçün də VÖN lazımdır sizə. VÖN açdırmalısınız, yoxsa asan imza falan lazımdır. Bax dostlar, bu da mənim ödənişimdir. 132 dollardır. Burada 60 qəpi, 60 sent də burada var idi. İndi üstünə gəlir 132 dollar eləlik. 132 dollarda yəni belə baxanda yəni çox da pul deyil, amma ayda 4 dənə video, hər videoya da 1 saat vaxt ayırsaz, bu da 4 saat edir. Ayda 4 saat işləyirsiz, 200-300 manat pulunuz var. Yəni belə yəni əziyyətinə görə normal puldur. Fərz elin Levi qrafdan gələn əziyyətsiz puldur. Bu mən əslində mən daha üstünə məşğul olub daha çox pul qazanıram, sadəcə olaraq mənim işimlə əlaqədar mən çox video çəkib, çox üstünə montaj eləyib vaxtım olmur da, belə deyək. O qədər də vaxtım olmur. Sadəcə axşam işdən evə gəlirəm, 1 saat məşğul oluram və qazancım da belədir. Yəni pis deyək. O da aylıq çay, şəkər, nə bilmən, hərdən bir kommunal zətd ödəməyə yarayır. Yəni dəstək deyək də. Yəni çox əzəsiz bir şeydir. Siz də belə kanal açsaz əgər belə qazanarsınız. Hər dəfə 500 manat gəlir gəl, gətirə bilərəm. Yəni pul qazana bilərəm. Yəni bu passiv gəlir deyək də. İşdəsizdən, işləmasanız da ayda bir 80, 100, 200, 300 manatın o sizin baxışa görə dəyişir. Levə gələn pulunuz var yəni belə deyək. Pensiya alırsınız da aydə. aylıq pensiyanız budur yəni. Qarantili pensiyanız budur. Elə ayım olub mənim heç video atmamışam, amma həmin ay mən 150 manat pul çıxartmışam. Belə deyək də. Belə götürəndə yaxşı bir işdir. Şərt deyək ki, özün video çəkəsən. YouTube-da o qədər videolar var. Çox izlənən videolar var. Götür videonu endir, montaj elə, kəs, doğra, arxasını, qabağını, nəmləbə şeylər at üstünə, montaj elə, götür təkrar öz kanalında paylaş. Bu şərtlə öyə gedib özün qabağında oturub, kameranın qabağında oturub video çəkəsən, çox çətin şeydir əslində. Bunu kameranın qabağında oturub video çəkənlər yaxşı bilir. Belə dostlar, budur da gəlir. Daha da çox qazanmaq olar, daha da çox yaxşı məşğul olsa. Vaxt məsələsi var. Məndə işimlə əlaqədar bir o qədər də vaxtım yoxdur. Serena hər axşam gələndə oturub TikTok-da cicgic adamları izləyincək, səviyyəsi səviyyəsi adamların canlısına gincək otururam. Belə maraqlı videolar paylaşıram, araşdırıram, edirəm görüm nə haqqda video çəkmək olar. Və cəmada oturub kiminsə canlısında oturub ona buna hədiyyə atanda, mənası-mənası insanlara danışıqlaraq olacın hədiyyə atanda 1 saat məşğul oluram, atıram. Və Həm insanları maarifləndirmiş oluram, həm də ki pul qazanmış oluram. Və yaxşı bir şeydir. Həm də ki hobbim, deməli, video çəkmək ümumiyyətlə xoşuma gəlir. Xodb olaraq baxım, əgər mən buna iş olaraq baxsaydım, mən daha da çox pul qazanardım. Əslində belə deyək də, bu mənim tək bu kanalım deyil, mənim başqa bir kanalım da var. Həmin kanalı aktivləşsin, pul qazanmağı aktivləşəndən sonra sizə maraqlı videolar paylaşacağam. Yəni YouTube-dan necə videoları montaj edib pul qazanmaq olar. Bu iş elə bir işdir dostlar. Yəni buna bir qəpiy sərmayə qoymursunuz. Bir qəpiy maya qoymursunuz. Sadəcə gündə TikTokda mənasız adamlara baxınca oturun 1-2 saat belə işlərlə məşğul olun. Aylıq da qazancınız normal olsun. Çox da aşıb daşmır. Amma əziyyətsiz bir işdir də belə deyək. Həm də ki oradan gəlir gəldikcə özünüz də belə deyək ki sevinirsiniz. Ya belə video çəkdikcə, montaj elədikcə daha da xoşlayırsınız. Nətər deyim sizə? Yəni bir işin ucunda işin ucunda pul olanda rahat pul gələndə adamın həvəsi artır o işə, marağı artır. Mən də belə başlamışam. Əslində mən də video çəkmək o qədər də maraqlı deyildi, xoşuma gəlmirdi video. Türklər demişkən yəni, özümüz zorla-zorlaya indici hobbi kimi yanaşıram mən buna, yəni maraqlı gəlir də belə deyək. Xoşuma gəlir video çəkib paylaşmaq. Özünüz də yəqin ki, izləyibsiz videolarımı. İnsanlara həm maarifləndirici videolar çəkirəm, maraqlı olsun, öz bildiklərimi paylaşıram, həm də ki pul qazanıram. Az da olsa bir katkım olur. Məsələn, oturdu buyun balansıma mənim 130 132 dollar, bu da eləyir 224 manat. Sabah gedib bankdan 224 manatı çıxardıram. 224 manat da dostlar, yəni qazını ödə, işığını ödə, get bazarlığını elə. Levə gələn pulu əziyyətsiz. Elə, əgər kimsə video çəkmək istəsə, yəni bu işdə məşğul olmaq istəsə Həqiqətən deyirəm, köməkli eləməyə hazıram. Yəni nə lazım olsa sual verin, cavablandırım. Sual verin, cavablandırım. Və növbəti kanalım aktiv olandan sonra bu barədə necə qazanmaq olar, necə montaj eləmək olar, bu barədə video çəkəcəyəm. Sizə də maarifləndirəcəm. Siz də mənim kimi evdə oturanda 1-2 saat məşğul olun, pul qazanın. Həqiqətən deyirəm. Bir dənə ideyam var. O ideyam bu həmin kanalım görün pul qazanmaq aktiv olar mı? Olandan sonra və sizə də öyrədəcəm. Bu qədər dostlar. Videom faydalı olsa bəyənməyi və kanalıma abunə olmağı unutmayın dostlar. Çünki məni izləyənlərin 90% kanalıma abunə olmayanlardır. Kanala abunə olun. Belə çəkdim videolar bildiriş şəklində sizin telefonunuza gəlsin. Siz də baxın, maariflənin. Vaxtınız boş yerə keçməz. Yəni ümid edirəm mənim videolarım sizin boş yerə vaxtınızı almar. Nəsə öyrənmiş olarsınız. Sağ olun, salamat qalın dostlar. Növbəti videolarda görüşərik.